Nasılsınız? Torpağından gadirlik, havasından müqəddəsliyi yaran ilahi bir məkanda. Şamaxıda tarix də bu qoca ağac kimidir. Yıxılmış, qırılmış, sonra dikəlmiş, qəddi-qamətini düzəldərək ucalmış. O qədər baməzə nikbindir ki, hətta ölüm haqda danışanda da zarafatlarına qalmır. Dramatik rollara çəkilsə də, onu hər zaman yumoristik aktyor kimi tanıyırıq. Söhbət xalq artisti İlham Namiq Kemaldan gedir və əminliklə deyə bilərik ki, onun adını eşidən, simasını görən hər bir kəsin üzündə gülüş yaranır. Ömrünü sənətə, teatra həsr edən, neçə-neçə insan həyatını səhnədə canlandıran bu aktyorun öz həyat hekayəsi oynadığı rollar qədər hər kəsə maraqlıdır. Əslən, Şamaxıdan olan sənətkarı biz də götürüb onunla birlikdə Şamaxıya yollandıq. Necədir? Bax, xoşunuza gəlir. Yaxşı. Ayaz, bu bağda yaradıcılıq üçün hər cür şərait var. Sevdanın bir müddət qalarsan burada. Zərifə, indi hər şey səndən asılı. Gəl, bura gəl. Yaxşı, gəl. Paytaxt Bakıda yaşayıb çalışsa da, ürəyə Şamaxıyla döyünən, bura bağlı olan aktyor elə ən gözəl xatirələrini bizimlə paylaşdı. Həmkarlarla eyni səhnəni paylaşsa da, indi illərin bu dostları tərəfindən tək qaldığını deyən sənətkarı biz də unutmadıq. Onun haqqında çox danışılıb, çox verilişlər hazırlanıb. Bu dəfə biz də sənətkara öz prizmamızdan yanaşmaq istədik. Əsas nədir ki? Sənin ardınca tamaşaçı gəlsin, sən tamaşaçının ardınca getməyəsən. İlham Namiq Kemal, aktyor, teatr rejissoru, Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin Estrada Sənəti Kafedrasının müdürü, Azərbaycanın xalq artisti. İlham Namiq Kemal 1966-cı ildə məktəbi bitirərək Mirzağa Əliyev adına Azərbaycan Dövlət Teatr İnstitutunun Dram və Kino Aktyorluğu Fakültəsinə daxil olub. Eseri xalq artisti Adil İskəndərov və Rıza Təhmasibin kursunda təhsil alıb. O 1971-ci il noyabrın 25-dən 1972-ci il fevral ayının 2-sinə dək Azərbaycan Dövlət Gənc Tamaşaçılar Teatrının aktyor truppasında olub. Fevral ayının 3-dən isə Akademik Milli Dram Teatrında aktyor işləyib. 20 mart 1989-cu ildə istedadlı gənc rejissor Hüseyin Ağa Atakişiyevin təşkil etdiyi Gənclər Teatrında aktyorluğa başlayıb. Bu kollektiv 26 yanvar 1993-cü ildə Azərbaycan Dövlət Gənclər Teatrı kimi fəaliyyət göstərib. İlham Namiq Kemal bu gənc kollektivin səhnəsində 4 il çalışıb. Dövlət Gənclər Teatrında işləməklə yanaşı, eyni zamanda 1989-91-ci illərdə paralel olaraq Azərbaycan Dövlət Musiqili Teatrda çalışıb. 1993-cü il iyun ayının 14-də bu truppadan çıxıb və özünün İlham Miniatür Teatrını yaradıb. O, eyni zamanda Azərbaycan Dövlət Musiqili Teatrda da fəaliyyətini davam elətdirir. 1995-ci ildə Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetindən dərs deyir. 10 mart 2014-cü ildə Azərbaycan Teatr Xadimləri İttifaqının təsis etdiyi Sənətkar Ordeninə layiq görülüb. 25 iyun 2013-cü ildə Şöhrət Ordeni ilə təltif edilib. Amma, sinyor qraf, yaman da ləyaqətli hərəkət elədiniz. Cəmaat qarşısında, mehmanxanada, qadına hədiyyə vermək. Bunlar hamısı özünü göstərməkdir, gözə soxunmaqdır. Mirandolina, mən sizinlə təklikdə danışmaq istəyirəm. Qorxmayın, mən nəcib adamam. Daha sizə lazım deyilsə, gedim. Deməli, bizim əsilimiz deməli, Şamaxının Sarı Torba məhəlləsindəndir. Bax, bura, bu məhəllə axıra qədər, bu təbiyyəsiniz, Sabirin heykəli, balaca bağı. Bu məhəllə oradan başlayır, Sadıqan məhəlləsində böyüyüblər, yaşayıblar. Və sonra elə olub ki, zəlzələrdən sonra tamam Bakıya gəliblər və orada yaşayıb. Yəni, onu dedim ki, babam Ağa Cəfər Əhmədov Azərbaycanın birinci manufaktura tacirlərindən biri olub. Yəni, ola bilirsiniz ki, tacir oldular da gətiriblər gəmilərlə manufaktura, yəni ki, böyük mallar, məsələn. Və onları sonra müəyyən o dükanlara, mağazalara verirlər, onlar da ticarətlə məşğul olurlar. Yəni, bu bölgədə hər kəs onları yaxşı tanıyır. Əlbəttə, istərsə də tanıyır. Vay, vay, salam. Salam, necəsiniz? Gözür, necəsiniz? Deyirəm də, Sartorba məhəlləsini gəzirik də, yavaş. Biz tərəf müqabil kimi mən bir zaman deyə bilərəm ki, İlham çox intizamlı, çox belə
hər şeyin yerini bilən aktyordur. Yəni, mən özüm o sənətdə olduğuna görə onu daha çox qiymətləndirə bilirəm. Özü üzərində çox çalışqan bir şəxsdir İlham müəllim. Heç vaxtı arxalanmır, arxayınlaşmır, heç nəyə arxalanmır və özü də ki, öz üzərində daim çalışır. Bilirsiniz ki, İlham müəllim artıq professordur, böyük Mədəniyyət İncəsənət Universitetində sayılan bir kafedriya rəhbərliyi edir. Onun artıq özünün aktyorluq məktəbi var, davamçıları var. Buna baxmayaraq İlham müəllim bu gün də gənclik həvəsi ilə çalışır. İlham müəllim, bəs özünüz necə bir ailədən çıxmısınız? Yəni atanız kim olub, anabız kim olub? Atam mühəndis olub, mühəndis energetik olub. Yəni uzun illər zavodla işləyib, müdür də olub, mavin də olub. Anam isə evdar qadın olub. Biz ailədə bacım olmayıb. Onu deyə bilərəm, yəni ki, üç qardaş olmuşuq. Yəni, belə sadə Azərbaycanlı, Şamaxlı balası. Necə uşaqlığımız keçib? Uşaqlıq xatirələrinizdən danışın biraz bizə. Uşaqlıq xatirələ biz sənətə qarşı özümüzdən asıl olmaya çox belə məhəbbət olub. Yəni ki, o vaxt dərnəklər çox idi axı bilirsiniz. Dram dərnəkləri. Əsasən elə məktəbin özündə, məktəblərin özündə dram dərnəkləri vardı. Orada iştirak edirdi. Sonra pionerlər evləri vardı. Orada da dram dərnəyi vardı. Məncə bu arada mən sizə bir dəfə danışmışdım. Nəslinizdə aktyor var idi? Yox, olmayıb. Heç vaxt olmayıb, aktyor olmayıb, mən sizə səmimi etiraf edirəm. Amma indi qismət olub ki, indi bir evdə iki xalq artisti var, yəni ki, bir ocaqdır. Mənim bir sualım var sizə. Bu nə familiyadır sizdə, Əhməd bəy xanlı, həm bəy, həm xan? Can bir də. Cənikə, mən ana tərəfdən xanam, ata tərəfdən bəyəm. O, mən sovet zamanı bunu ağırda bilmiyordum. Amma azad, müstəqil olandan sonra soy adımı, o rəhmətliklərin ruhu şad olsun deyə Əhməd bəy xanlı kimi yazdırıyordum. İlham Namik Kemal, bir dənzənin konusu bu, İlham adınızdır. Adımdır, bəli. Soy adım Əhmədovdur, amma elə oldu ki, 89-cu ildə atam dünyasını dəyişəndən sonra bir təsəlli kimi atamın adı Namik Kemal olduğu üçün elə indi proqramlarda, kitablarda, hər yerdə İlham Namik Kemal gedir. İlham çox səmimi insandır. Həddindən ziyadə sadə, həddindən ziyadə qayğıkeş, bir özünə qarşı yox. Bütün ailəyə qarşı da, dostlarına qarşı da. Mən hələ bugünkü günə qədər İlhamın dilindən eşitməmişəm ki, kimin haqqındasa desin ki, belə filan kəs filan sözü danışdı, xoşuma gəlmədi filan belə. Yəni, qəlb sındıran insan deyil. İlham müəllim çox gözəl aktyordur. İlham müəllim kimi bugün aktyor, bugün sənət ustası çox azdır. Əgər karifeylər qalıbsa, İlham müəllim karifeylərdən birincidir. Narazılıq olmayıb mı ki, sizin aktyor olmağınız ailəmiz tərəfdən? Narazı olmayıb deyəndə ki, artıq mənim sənədlərim deməli ki, AQU-da o vaxt elə qoxumuz da var idi, prorektor var idi, Məmməd Şah müəllim. Artıq mən bilirdim ki, avqust ayında gedib filologiya fakültəsinə daxil olacağam. Elə oldu ki, mən özüm bir ay qabaq, bilirsiniz, İncəsənət İnstitutu bir ay qabaq imtihanlar oldu. Və mən gedib özüm orada imtihan verdim, gəldim, dedim ki, bəs mən qəbul olmuşam. Düz belə baxdılar, amma sonra gördülər ki, hər şey qaydasındadır, yəni iş gedir, öz işimlə məşğulam və ardısı dostlar arasında da hörmət var. Çox şükürlər olsun ki, o biz düşündüyümüzdən də İlham bugün çox yüksəkdədir. Məsələn, buna sevinmək lazımdır ki, bu günləri İlham Respublikamızın xalq artistidir. Buna sevinmək lazımdır ki, bu günləri bizim İlhamımız prezidentin fərdi təqaüdçüsüdür. Buna sevinmək lazımdır ki, İlhamımız professordur. Hər bir sənətkar öz doğma yurdunda əgər gülərüzlə, istiqanlıqla qarşılanırsa, demək əməyinin bəhrəsini kifayət qədər görə bilib. Şamaxıdakı Humanitar Kollecdə tələbə müəllim heyəti tərəfindən xalq artisti sevgi ilə qarşılandı. Azərbaycanın fəxri olan bir insan haqqında olan kitabı mən məmnuniyyətlə sizə təqdim edirəm. Rauf müəllim, buyurun, özünüzə tanış olun, kollecin tələbələri də tanış olsunlar və öz torpaqlarını oğlunun şan şöhrətindən bir daha xəbərdar olsunlar. Buyurun, Rauf müəllim. Bildiyiniz kimi Şamaxı rayonu tarixindən tarixi
ən qədim tarixi mədəniyyət mərkəzlərindən biridir. Halb buna baxmayaraq Şamaxı rayonunda hal-hazırdakı vəziyyətə baxsaq, yəni teatrımız çox yəni demək olar teatrımız yox səviyyəsində deməzdim, hardasa aşağı səviyyədədir. İstərdim ki bu daha da professional səviyyədə olsun. Yəni bunun olması üçün nə kimi işlər görə bilərik? Şamaxıda bilirsiniz ki, Allah lənət eləsin, vaxtı ilə ermənilər yandırdı da bizim burada teatr, dövlət teatrı vardı Şamaxının özündə. İndi Allah qismət eləsin də bizim hörmətli nazirimiz Əlifət Qarayevin ürəyində istəyi var ki, Şamaxıda əlbəttə ki teatr açılsın. Yəni ki, bir var xalq teatrı yox. Dram zəhərləri yox, amma dövlət teatr səhərləri, necə ki, başqa bölgələrdə var. Və çalışaraq ki, biz də öz salamatçıla öz köməyimizi göstərək. Bəs İlham mənim, bildiyiniz kimi siz teatr sənətində, yəni siz özünüz istəyərdiniz mi, övladlar və sizin teatrınızı davam etdirsinlər, övladlar və sizdən kimsə? Siz bu məsələ elədir ki, gərək bəzən deyirlər ki, şairin balası şair olmalıdır, nə bilim, alimi varsa alim, kimin nə ehtiyacı var, belə istedadı varsa, qabiliyyəti olarsa, əlbəttə mən istəməzdim. Yəni ki, əgər istedadı varsa istəyərdim, amma belə ki, gücləndi, deyəsək, gücləndi, mənim balam geri olmalıdır, sənət adamı olur, düzgün məsələdir. Ümumiyyətlə, mən gənclərlə həmişə fəxr edirəm, çünki sabah gənclərindir, gənc qüvvələrindir, hansı sahədə olursa olsun, mən sizin hər birinizə gələcək arzulayıram, yeni-yeni, xoş-xoş necə deyərlər, müəllimləri sevincini qazanasınız, müəllimləri sevindirəsiniz. Amma onunla bərabər həyatda hansı sahədə olursa olsun, istər qızlarımız, istər oğlanlar, əsas maraqlı insan olasınız. ...35'dən çox filmdə saysız-hesabsız tamaşalarda oynayan aktyor... ...bunların hər birində özünə məxsus, unudulmaz obrazlar yaradıb. Həmin film və tamaşalar sənətkarın həqiqi vizit kartına çevrilib. Mostovoyda bastamay almaq, kosmonavt olmaqdan da çətindi şərəflidir. İndiyənə qədər hansı obrazı oynayanlar, o fikirəşiniz ki, ama... ...burada mənim həyatımın hansı bir çaları var? Həyatınıza yaxın olan obrazınız olub heç? Yox, bizə mən bu düşünməyə heç vaxt vaxtım olmayıb o barədə məsələdim. Çünki mən bayaq dedim ki, rejissorlar istər teatrda, kinoda, televiziyada, radioda, estradada həmişə məni elə bilginən ki, həllə rolla təmin edib elə bilirsiniz. Mən bu əsər qutarıb o bir əsər. Bax, bu cür məndə davam edir. Yəni ki, mən fikirləşməmişəm hətta ki, hansısa bir rolün həsrətində olam. O da məndə olmayıb. Çünki hərdən mən zarafat edirəm ki, qoy rolu həsrətdə olsun ki, onu İlham Namiq Kəmal oynasın. Özü də səhnədə maşallah göz gəlməsin. Oxuyur, oynayır. Hərdən bir elə rəqslər eləyir ki, baletdə baxırlar ki, deyirlər. Belə rəqs eləmək olar. Oxumağı da sesi, maşallah, mən bir musiqi rəhbəri kimi deyə bilərəm ki, çox gözəl sesi, mülayim sesi var. Beş dənə incir yemişəm, heç bilmirəm, cəmat mənim harama axmaqlıyım. Beş dənə incir, vah, həmişəki kimi çimir. Beş dənə yemişəm. Mən kimlə harda necə danışdığımı da elhamdülillah maşallah çox gözəl bilirəm. Musiqi sözüm deyəndə ki, dedi, musiqili komedi teatrına göz gəlsin. Baxanda görsün ki, orkestrla oxuyuram da mahnılarda, başqa cür necə olar. Müğənnə ola bilərdiniz? Yox, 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 qəçəyəm müğənnə. Müğənnəlik tamam başqa sahədir. Bu, bizdə isə o vəziyyətlə əlaqədar xarakterik mahnılardır. Ola bilər ki, elə tamaşa var ki, 5 dənə mahnı olur, tək mahnılar olur, duet olur və yaxud kvartet olur. Onu əlbəttə ki, biz oxumalı vəziyyətlə əlaqədar. Məmuniyyətlə tamaşaya bir dəfə baxarlar, önce səni qanun eləyərdi. Ancaq elə deyil, İlhamın tamaşasına bir dəfə baxırsan, ikinci dəfə də baxmaq istəyirsən. Niyə görə baxmaq istəyirsən? Birinci ilə ikinci də fərq olur. Baxıb görürsən ki, tamam başqa, belə bilirsiniz, nətər deyərlər, fikirləşsən, üçüncü dəfə də gedim. Yəni, o qədər maraqlı olur ki, onun tamaşaları, nə deyim, bir məni üçün yox, elə bizim hamımız, ailəmiz üçün də. Uşaqlar özü də bir maraqla gedirlər. Çoxdan tanıdığım bir məktəb yoldaşı kimi, indi çox yaxın
dostum kimi deyə bilərəm ki, çox səmimi və qayğıkeş bir insandır. Kimin hansısa bir tanıdığı dostlardan, tanışlardan problemi yarandıqda İlham mən deyərdim ki, birinci narahat olur. O nə kövrəkdir, nə də nostalji duyğularla yaşayan biri. Ona tam olaraq realist deyə bilərik. Həyata haqda danışdığı məqamlarda heç də kövrəlmədi. Baş verən bütün hadisələri olduğu kimi qəbul edən İlham müəllim hər bir sualı da tam rahatlıqla həm qəbul etdi, həm də cavablandırdı. Bu belə buyunə kimi də. Bizim uğurlarımızı görür. Əlbəttə görür, bəli, çox görür, bəli, çox. Nə hisslər keçirdilər, nə deyirdi, məsələn, atavız, anavızsa o maraqlıdır. Bu, biz də bilirsiniz, belə o yalancı tərif edənlər olma, o ailə münasibətlərini hissedirsən ki, sənə qarşı olan rəğbət var, mehribançılığı var. Əlbəttə ki, tək ona görə deyir ki, insan ata və yaxud ana öz evladına, sənətinə görə hörmət etsin. Biz həmişə deyirlər ki, özün kimi sən hörmət qazanginən, öz insanı xüsusiyyətlərinlə hörmət qazanginən, bu məncə daha üstündür. Oysa işdir, sənətdir, bu da sənətin də normal olandan sənə daha hörmətin olur. Sənə min dəfə demişəm ki, bizim ailəmizin daxili işinə qatışma. Qatışma. Qatışma, kür insafın olsun. Evdə ailədə 3 uşaq olmuşsunuz, siz 3 qardaş, bacınız da olmuyub. Yəni, o 3 qardaşın içində siz nə ilə fərqlənirdiniz xasiyyət itibarilə? Xasiyyət itibarilə mən böyük olmuşam da. Böyük evdə böyük bir dənə olardı, amma ki, onlar da elə can bir qəlb qardaşlardır. Atamızın hansı öyüd nəsiyyəti indiyə kimi yadımızdadır? Atamın da gözəl nəsihətləri olur, babamın da gözəl nəsihətləri olur. Amma bir babamın bir sözü yadıma düşdü bu dəqiqə. Vah, biz balacaydıq, yığırdı nəvələrini. Deyirdi ki, bilmirəm böyüyəndə doktor olacaqsınız ya injiner olacaqsınız. Amma hambal olun, yaxşısından olun. Bu söz həmişə mənim yadımdadır. Əvvəllər belə zarafat kimi qabul edirdim, o hambal ol. Sonra fikirləşdim, doğrudan da hambal ol demək deyir ki, necə yük daşıysa, sən gözəl dərzi də ola bilərsən və yaxud çilingər də ola bilərsən. Yəni, öz işinin ustası olur. Yəni. Bax, bu mənə gələr ki, ömürlü elə bir qulağımızda sırğa kimi qaldı və indi biz indi də bu günə kimi çalışırıq ki, elə öz işimizin öhdəsindən yaxşı gələ bilək. Sizcə gələ bildiniz? Bilmirəm, onu sizlər bilərsiniz. Yəni, İlhamda biraz adama sataşmaq var idi kiçik yaşlarında. Mən sakit idim, amma mən də idmana zada gedirdim, pis də öyrəydim də. Yox, dalaşardıq. Yəni, bir otağımız var idi, o otağı bizə vermişdilər, ikimiz orada olurdu. Məsələn, özü telefonunu çox xoşlayardı, telefonla danışmaq. Məsələn, mən axşamca bu telefonla başlayırdı danışmağa, mən yatırdım, gecənin bir aləmi yuxudan oyan, gördüm, mənə də danışır bu. Onu Şamaxı və Şamaxılılar unutmur. Orada olduğumuz və baş çəkdiyimiz məkanlardan biri də Tarix Diyarşünaslıq Muzeyi oldu. Bu muzeydə İlham Namik Kemala ayrılan güşə diqqətimizi çəkdi. Deməli, bu Şamaxının Tarix Diyarşünaslıq Muzeyidir. Yəni ki, bu ən deməli, ən qədim tərdiyələr, istər qablar, istər cürbəcə tarixi eksponatlar burada nümayiş olunur. Hətta görürsünüz ki, mən də bir balaca güşə ayrılıb. İstər kitablarım burada var, istər bizim gözəl hafiz rəssamın çəkdiyi şəkil də buradadır. Məsələn, atanızı, ananızı xatırladınız da, xatırladınız da, yəni, darıxırsınız heç onlar üçün? Əlbəttə, insan, əgər insandırsa, həmişə əz yaxınını, əzini xatırlamalıdır, o başqa cür olurmaz. Amma bu bir yoldur, babam da gəlib gedib, atam da gəlib gedib, anam da gəlib gedib. Mən də heç nədən qorxmuram, gəlmişəm, hörmətlə də gedəcəyim. Ali, ayın 3-ci, 5-ci mikrorayon şadlıq evi, 6-sı köyünü entürüz, yuxarı zaldı. Bu xalta məni laf dilxar elədi ya. Deməli, 7-si, 7-si, Mesinin kiçik toy meclisi,
9-cunda da bizə ona da göy kitabı. Ay can, ay can. Birisi, mən onların kurslarının rəhbəri oluram, yəni ki, aktorluqdan... Bilirsiniz, tələbə kimi, müəllim o demək deyil ki, yalnız sən tələbəyə nəyəsə öyrədirsən. Müəllim odur ki, sən də tələbədən nəsə öyrənirsən. Bilirsiniz, bu iki tərəflidir. Yəni, gənclik, müəllim, zaman və sabah. Bunlar hamısı birlikdədir. Amma məsələn, onda deyil ki, sən tələbənlə dost olsan, dost ola bilsən, öz balan kimi dost ola bilsən, tələbə sənin üçün daha da öz istedadını əsr mənada nümayiş elətdirəcək. Ən birinci dəfə, demək olmaz ki, olub, belə tamaşa qururdu, amma mən də musiqi rəhbəriyim. Nəsə qururdu, bir obrazı belə elədi, mahnı belə oxudu. Mən dedim ki, yox, bu belə olsa, yəni, biz belə işləsə bilirik. Bəsələn, deyir, yox, yox, dedim, yox, yox. Çıxdıq, indi məşqdən sonra, deyirəm, evə gəlsən, yox. Eyimiz bildir, yəni bu binada mən oluram, qonşudur, həm qonşudur, o bizim binada. Sonra görüb getdi, hə, əlbəttə evə gedirəm, deyirəm, hə, getdi evə. Yəni, ən cüziba belə, o da ki, işə, iş görəm. Yəni, o, bilirsiniz, bir-birimizə qarşı yox, Allah görsədməsin, bir-birimizə qarşı heç vaxt. Amma işə görə, bəli, öz sözümü deyir, həm o deyir, həm də mən deyirəm və nəticəsi o olur ki, tamaşa gözəl çıxır. Arada görürsən, bildiyi ki, daha yorulmuşam, mən istəyirəm, elə gedim, mütaliə ilə məşğul olum, institutla bulam belə. Deyirəm, İlham, yox, səni saxlayan, səni yaşadan bu sənətdir. Əgər o düzdür, mən başa düşürəm, əgər bugün tamaşası varsa, deməli, dünəndən ucu hazırlıq görür, öz üzərində çalışır. Belə bilirsiniz, özünə qarşı çox tələbkar, deyir. Optimist insansız bir gün. Kifayət qədər, kifayət qədər. Keçmiş heç oturub fikirləşirsiniz? Keçmiş günlərimizi, uşaqlığımızı, xatirələri fikirləşirsiniz heç? Vaxtım boş olanda, dediyim görə, onda da vaxt tapmaq lazımdır da. Ən çox nəyə üçün darıxırsınız? Əlbəttə, darıxmaq... Yəsa, olub keçdi deyirsiniz. Darıxmaq, bilirsiniz, necə darıxmaq? Sən əgər öz dostların yanındadırsa, öz uşaqların yanındadırsa, mədə yaxınların yanındadırsa, darıxmağın nə mənası var? Sən fikirləşməsən ki, o sabahı necə sən keçirə biləcəksən, söhbət ondan gedir. Bugün görürsən ki, deyir, amma sabah bunu fikirləşmək lazımdır. İşdə də, dostluqda da, mehribancılıqda da. Mən belə fikirləşirəm ki, hələ İlham Namiq Kamalın potensialından bizim mədəniyyət, incəsənət tam istifadə etməyib. Onun hələ potensialı çoxdur. İnşallah gənclik həvəsindən, enerjisindən çalışır və bundan sonra da biz hələ yeni-yeni rollarda İlham müəllimi görəcəyik. Bilirsiniz, aktor demək deyil ki, yalnız səhnədə obrazı oynadı. Aktorun özünün bayaq, dedim ki, mənə olmalıdır. Onun qüruru olmalıdır. Aktor ağayana xəsiyyəti olmalıdır. Yəni, bizim işimiz nədir? O iki saat o səhniyə çıxırıq, iki saat yarım ərzində bir ciddən-ciddə daxil olub, bir dənə xarakter yaradır. Amma ondan qalanı sən özünsən. Amma mən hərdən fikirləşirəm ki, biz indi ona görə dövlət bizə fəxri adlar verir, mükafatlar verir. Amma elə adamlar tanıyıram ki, bütün günü rol oynayırlar. Əsas odur ki, səmimidir. Əsas odur ki, dosta qarşı canını verər. O, bilirsiniz, deyirlərə dost-dost, o əsl mənada dostdur. Baxmır heç nəyə, heç kimə. Dosta görə ölümə də gedər, mən də həmçin. Çünki belə insanla daima bir yerdə olmaq, bir yerdə söhbət eləmək,
Tutaq ki, bir gün görmədiyəcə bir-birimizi, ya sabah görmədiyə, bir 5 dəfə, 10 dəfə zəngləşirik. İlham Namik Kemal yaratdığı saysız-hesabsız obrazlar onu unudulmağa qoymur. O, hər kəs tərəfindən dəyərini aldı. Ona şanslı aktyor demək olar. Eləcə də sənədə həsr etdiyi bu illər ərzində İlham Namik Kemal fəxir zirvəsinə ucaldı. Bugünkü gündə ancaq can sağlığı. Və təbii ki, indi cürbəcür rollar gələcək qabağına. Oynayıb pitə rolları, amma pitə rolları oynamaq mümkün deyil. Yenə də arzu edirəm ki, həmişə rolü olsun, həmişə cəmaat, tamaşaçılar onu istəsinlər, həmişə səhnəyə çıxsın, gümrah oynasın, gümrah oxusun, həmişə bizimlə bir yerdə olsun. Can sağlığı arzu edirəm, çünki başqa hər şey verilir ona, veriləcək də. Fəxratları da var, Allah şükür, orada medalları da olacaq, ondan da artıq. Mən öncə can sağlığı arzu edirəm. O gün olsun, o gün olsun, nəvət oyu görsün. Peşman olmamışam, amma bilmək olmaz. Əgər bəlkə dünya dəyişəndən sonra, yəni insan axı bu dünyadan deyir ki, haqq dünyasına gedir, bəlkə orada da başqa bir aləm var, orada bəlkə başqa sahəni seçdim, onu bilmək olmaz. Niyə tezdir? Məsələn, indi danışanda o aləmi düşünürsünüz. Niyə? Hər bir insan, həmişə düşünməlisən ki, sən bu dünyada həmişəli deyilsən. Hər bir insan lap kiçilikdən fikirləşməlidir. Bunlar zarafat başa düşmürlər. Nə düşün cavabında, necə məsləhətdir deyib əməl eləyirlər.